Götürürük dostları, doğmaları, birlikdə gelirik teatrlara, gözəl konsertlərə, həftə sonu maraqlı keçiririk. Nə cür? Afişa rubrikası. Akademik Milli Dram Teatrında noyabrın 21-də 12-ci gecə və ya hər nə istəsəniz, ayın 22-sində isə Gogolun müfəttiş komediyası oynanılacaq. Hər iki tamaşa saat 19-da başlanır. Balaca tamaşaçılar isə noyabrın 23-ü saat 12-də Nizat Sbağalar və Kapitan Cekin macəralarına baxa bilərlər. Noyabrın 23-ü saat 19-da Əli Əmirlinin Şah Qacar faciəsi teatr sevərlərin ixtiyarına veriləcək. Noyabrın 24-ü saat 12-də Sərgüzəşt Vəziri Xan Lənkəran, saat 19-da isə Boy Çiçəyi tamaşaları göstəriləcək. Azərbaycan Dövlət Gənc Tamaşaçılar Teatrında 20 noyabr tarixində saat 12, 14 və 16-da 1001 gecə nağıllarının motivləri əsasında Sindibad tamaşası səhnəyə qoyulacaq. Teatr sevərlər noyabrın 22-sində İstədiyim kimi yaşamışam tamaşasına saat 19-da baxa bilərlər. Ayın 23-də saat 14-də Uzun Corab Pepe, 19-da isə Xortdanın Cəhənnəm məktubları təqdim olunacaq. Teatr səhnəsində 24 noyabr tarixində saat 14-də Çirkin Ördək Balası, saat 19-da isə Varislər tamaşaları oynanılacaq. Opera sevərlər noyabrın 20-si Aşıq Qərib, ayın 23-də isə Sevgi Şərbəti iki pərdəli operasına baxa bilərlər. Hər iki tamaşa saat 19-da başlanır. Teatr səhnəsində 24 noyabr saat 14-də Şubertin Dahi Hekayəçi baleti oynanılacaq. Dövlət Pantomim Teatrının səhnəsində 23 noyabrda 6 üstəgəl 1 nömrəli palata, ayın 24-də isə Katarsis tamaşaları səhnəyə qoyulacaq. Səhnə əsərləri saat 18-də başlanır. Azərbaycan Dövlət Kukla Teatrında 20 noyabr tarixində Cik-Cik xanım tamaşası səhnəyə təqdim olunacaq. Noyabrın 22-sində saat 12 və 14-də Pinokyonun sərgüzəşləri Azərbaycan dilində, saat 16-da isə Rus dilində oynanılacaq. Noyabrın 24-ü saat 12 və 14-də Pişiyin evi nümayiş etdiriləcək. Azərbaycan Dövlət Akademik Musiqili Teatrında noyabrın 20-sində saat 12-də Qafqazlı Qardaş Qızı, 22 noyabr tarixində isə Düyməcik və Qafqazlı Qardaş Qızı əsərləri rus dilində təqdim olunacaq. Sözgedən səhnə ocağında noyabrın 23-də rus dilində Qızıl Cücə, saat 19-da isə Qızıl Toy təqdim olunacaq. Noyabrın 24-ü saat 12-də Buratino, saat 19-da isə Olmasın Bu Olsun tamaşaları səhnələşdiriləcək. Səməd Vurğun adına Azərbaycan Dövlət Rus Dram Teatrının səhnəsində 22 noyabr tarixində 7 gözəl saat 19-da, ayın 23-ü saat 12-də Düyməcik, 24 noyabr tarixində isə Sevgimə görə bağışla tamaşaları təqdim olunacaq.